icazəsi olmadığına görə sürücünün arxaya qaytardılar. Gördünüz? Burası Zabrat yoludur, Zabrat yolu. Dostlar, gördüyümüz kimi vətəndaşların xüsusi icazə almadan evləri çıxması halları davam edir. Hətta polis əməkdaşları onları maarifləndirmə eləyirlər və bildirirlər ki, xüsusi icazə vacib olmadan evlərinizi tərk etməyin. Amma buna baxmayaraq vətəndaşlar yenə də evlərinə tərk edirlər və gördüyünüz kimi bu hal hazırda biz Bakı Zabrat yolundayıq. Zabrat yolunda yol patrul xidmətinin əməkdaşları hər bir sürücünü yoxlayıb üzü şəhər istiqamətində buraxırlar. Kim oğlu? Yasin. Yasin. Yaxşı. Yaxınlaş bu maşına, o maşına yaxınlaş. Ha ha ha, oraya. Yes,
deməli ki, ola 90 manat. Peki, daha da olacaq. Gördüyünüz kimi bir çox vətəndaşlar bugünkü tarixdə göndərilən SMS koduna göndərdikləri SMS-in qəbul olunmadığı və onların adları sistemə yerləşdirilməyib, əksinə 100 manat dəyərində cərimə olunduqlarını bildirirlər, danışırlar. Və hal-hazırda nə qədər insan zərmələnir, kim bilə bilir burada, yəni kimə yaxınlaşaq, ən azından protokol tərtib etdiyiniz insanlar. Çəkdiniz, çünki xidmətimizi çəkdiniz, yəni onu digər, yəni yenə davam edə bilərsiniz, biz ona işləyə bilmərik. Gəlin. Yəni nə qədər zərmə olunan insan haqqı məlumatınız yoxdur. Deyə bilməyəcəm sizə, üzrə sahib. Gördüyümüz kimi hər iki canlı yayın vasitəsilə baxın nə qədər polis əməkdaşları var idi burada və burada olan polis əməkdaşları vətəndaşların evdən çıxması haqqında protokollar tərtib edirlər qanuni icazələri olmadıqlarına görə. Daha sonra isə bugünkün bitməsinə hələ nə qədər vaxt qalır. Polis əməkdaşları ərazidən uzaqlaşdılar və artıq yəqin ki bundan sonraki keçən insanlar icazə alacaq. Yəni burada əgər vətəndaşların təhlükəsizliyi qorunursa, əgər vətəndaşların cərimə tətbiq edilirsə, bu işi heç olmasa düzgün aparaydılar və düzgün işi sonuna kimi. Çünki ölkədə polis azlığı deyilən bir şey yoxdur. Amma gördüyünüz kimi, bir saat reyd keçirdilər və bir çox vətəndaşlara protokol tətbiq etdilər. Daha sonra isə postu boşaltdılar. Yəni bu da bir növ irəli gəlir ki, bunların işlərinə belə məsuliyyətsiz olmasından. Polisin xidmət vəzifəsindən razı qaldınız. Yüksək səviyyədə xidmət apardılar. Baxın, hələ iş vaxtı bitməyir. Özünüzə bir media işçisiniz.
siz səhərdən də bütün o narazı vətəndaşların problemlərini dayandırıb daha sonrası polis ancaq çəkirsiniz. Bəs növbəti sualım sizədir. Baxın, az öncə burada postlar qurulmuşdu. 6 dənə yol patrul xidmətinin maşını buradan keçən vətəndaşlara cərimə tətbiq edirdilər. İndi bura boşaldı. Niyə görə onlar işlərin tam sonuna kimi davam etdirmirlər? Yəqin ki Sabıçı qurğunda Köroğlu metrosunun yanında reydləri keçirəcəklər. Yəni bu reyd düzgün qanunu keçirilir sizcə? Məsələ səhər ikinci zabratı qurğunda edirik. Yox, sualım. Bu reydlər düzgün və qanunu keçirilir. Mən düzgün gördüm hamısını. Yüksəcəklə xidmət aparır. Dostlar, çəkmək bizdən, baxmaq sizdən. Baxın, görün. Hal-hazırda başqa bir postlara gedəcəyik və orada onların görüntüləri sizə göstərəcəyik.